qalib gələcəyik. Mən buna bütün varlığımla inanıram. Çünki uşaqlarımızın hamısının qeyrətinə bələdən, o üzrə qeyrətli oğulları olan bir el, oba, bir torpaq heç vaxt basılmaz. Biri vardı, biri yoxdu. İllər əvvəl gözəl bir məmləkət vardı. Cənnət məkan olan bu yerin əhalisi şad xürrəm həyat yaşayırdı. Birdən bu məmləkətin başının üzərini qara buludlar aldı. Sizə kimdən deyim, kimdən danışım? Bu diyarım pəhləvan bir övladından. Dəmir kimi bədəni, polad kimi biləkləri olan bu igid öz dostlarını, yoldaşlarını başına topladı. Məmləkətin harayına yetişdi. Əliyar Yusifoğlu Əliyev 1957-ci il dekabrın 14-də Qubadlı rayonunun Qazyan kəndində anadan olub. 1975-ci ildə orta məktəbi əla qiymətlərlə bitirib. Elə həmin il Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutuna qəbul olunub. 1979-cu ildə İnstitutu fərqlənmə diplomu ilə bitirib. Bir müddət Qubadlı rayonunun Dondarlı kənd orta məktəbində idman müəllimi işləyib. Burada kənd uşaqlarına güləşin sirlərini öyrədib. Əliyar 1980-ci ildə Saransk şəhərində hərbi xidmətə yollandı. Ordudan tərxis olunduqdan sonra elə Saransk Dövlət Universitetində müəllim işlədi. 1983-cü ildə o doğma kəndinə qayıdır. Rayonda müəllim və məşqçi kimi çalışmağa başlayır. 1985-ci ildən isə o, Könüllü Bədən Tərbiyəsi və İdman Cəmiyyəti Rayon Şurasının sədri seçilir. Çox keçmir ki, Əliyar həm idmançı, həm də məşqçi kimi məşhurlaşır. Yunan-Roma güləşi üzrə Respublika, İmumittifaq və Beynəlxalq yarışların qalib olur. SSR-i idman ustası adına layiq görülür. Adını eşidənlər qonşu rayonlardan axışıb yanına gəlirlər. Onun 8 yetirməsi Respublika və SSR-i çempionu adını qazanır. Bir nəfər isə Olimpiya yığma komandasında təmsil olunur. Əliyar bir müddət pəhlivan kimi fəaliyyət göstərir. Müxtəlif nömrələrlə çıxışlar eləyir. 1988-ci ilin əvvəllərində Ermənistandan azərbaycanlıların deportasiyası başlandı. Sisyandan, Qafandan, Gorustan qovulan azərbaycanlıların bir qismi müvəqqəti olaraq Qubadlıda məskunlaşdırıldılar. Qubadlının strateji əhəmiyyətini başa düşən erməni terrorçuları burada təxribatlar törətməyə çalışırdılar. Əliyar Əliyev könüllülərdən ibarət dəstə təşkil edir. Yaxın kəndlərin əhalisini erməni terrorçulardan qorumağa çalışır. Yəni, bu uşaqlar, gördüyünüz vaxt bu uşaqlar, bu hadisələr başlanan ilk gündən, demək gəlib bu işə qoşulmuş uşaqlardır, ilk gündən döyüşən uşaqlardır. Onun təşkil etdiyi tabor əhali arasında pəhləvanlar, idmançılar taboru kimi də tanınırdı. Çünki döyüşçülərin əksəriyyəti, Könüllü Bədən Tərbiyəsi və İdman Cəmiyyətinin üzvləri, Qubadlının və ətraf bölgələrin idmançı gəncləri idi. Bu batalyonu elə idmançılar batalyonu da deyirlər. İlk gündən bu batalyon yaranan gündən mən özüm batalyona gəldim və bizim cəmiyyətin bütün idmançıları da, gəldilər bu batalyona. Biz özümüz bu postları üzərimizə götürdük, bu məsuliyyətləri postları, Ona görə ki, fikirləşdik ki, bu fiziki hazırlığı olan uşaqlar, hər tərəfli hazırlığı olan uşaqlar ancaq bu postları qoruyub saxlaya bilər. Ona görə də bu postları götürdük özlərimizə. Reskan 20 komandasının üzvü olan idmançılarımızın məksəriyyəti bu batalyondadır. Rayonumuzun yığma futbol komandası, Bərişot futbol komandası tam heyətlə batalyonda döyüşür və istər daş qaldırma komandamız, istər
futbolçularımız, istər voleybolçularımız, istər güləşçilərimiz. Biz bu turnuva gələndən sonra bir nəfər də olsun kənarda qalmadı. Bir nəfər də olsun kənarda qalmadı. 1990-cı ilin aprel ayında düşmənin Başarat kəndinə və mühüm strateji əhəmiyyətli olan ətraf yüksəkliklərə böyük qüvvə ilə hücum edəcəyi gözlənilirdi. Əliyar Əliyevin başçılıq etdiyi dəstə hücumu qətiyyətlə dəf edərək düşmənə güclü əks zərbə endirdi. Düşmən xeyli canlı qüvvə və hərbi texnikasını itirərək geri çəkilməyə məcbur oldu. 1991-ci ilin sonlarında Müdafiə Nazirliyinin əmri ilə Qubadlının ilk taboru təşkil olundu. Əliyar bu tabora yazılan ilk şəxslərdən biri idi. Dələr! Dünənki döyüşdə göstərdiniz. Nümunəvi xidmətə görə batalyon adından, batalyonun komandanlığı adından sizə təşəkkürümü bildirirəm. Bütün Azərbaycan xalqına inanır ki, nə qədər ki, sizin kimi xalqımızın qeyrətli oğulları bu torpaq uğrunda döyüşür, bu torpaq uğrunda mübarizə aparırlar, bizim xalqımız heç vaxt məğlub olmayır. Öz haqqı işi uğrunda, öz ədalətli işi uğrunda həmişə mübarizə aparacaq, döyüşəcək və qalib gələcək. 1992-ci il iyunun 24-ü. Qubadlı rayon mərkəzini bombardıman etmək tapşırığı alınmış 3 hərbi vertolyot havada istiqamət alan kimi hər üçü Əliyarın taboru tərəfindən məhv edilir. Qoca Kəpəz bir az cavab ver. Qoca Kəpəz bir az cavab ver. Tez trivoga verirsən, hamı qalxır ayağa, sərhəddi keçən kimi vurursunuz, necə başa düşdün, qəbul? Hərbi təyyarənin üçündə eyni vaxtda uşaqlar vurdular. Biri Temur Müskanlı, biri Əlqul uşağı başında, biri də geri dönüb qayıdanda Seytasının arasında vuruldu, düşdü ora. Birinin qalıqlarını gəlib rayon mərkəzinə girəcəkdə qaldırıb divarların üstündə onun, necə deyirlər, onun cəsədini qoymuşduq. Самый боевой командир батальона, это я вам говорю, как что нужно от нас? Возможно такое. Старший там до майора? Ну так разве можно? Ну нельзя. Я хотя бы капитана, в конце войны майора получит. Он действительно достоин. Ну, капитана дайте представить, пожалуйста. Он достоин. Я через две недели был, я этого командира батальона знаю. Насчет него вертолет сбили, три матери отдали. Это тот батальон, который три вертолета сбил. Это тот батальон, который... Ничего не дали нам. Лично я сколько был... Командиром, иди капитан. Все, что нужно, вот вы командиру бригады дайте, он напишет. Представление напиши, пускай капитана сейчас дадут, а через месяц майора получат. Дайте сейчас командир бригады, нет? Əliyar bəy, bu yaxınlarsa təbrik eləyə bilərik. 2000 ayamalar, ləqəblər seçilirdi. Biri Kəpəz bir götüdü, biri Şimşək götüdü, biri Mister götüdü. Orada olanların içində ən yaşlısı mənim. Oradakıların hamısı müəllim, ən yaşlısı mənim. Dedi, mənim də qoca, ləqəbim olsun qoca. Ondan sonra elə məni qoca çağırdılar, döyüşlərim də alındı, qoca kimi də hamı məni tanıdı. Kəpəz bir Əliyarın ləqəbi idi. Avqust ayında Şurnuxu əməliyyatı həyata keçirilir. Qoca Kəpəz birə cavab ver. 05 sağa, 05 sağa bir mərmi. Mən istəyirəm uranı vursun, Fermanın içində ermənilər silahlıları gəlib toplaşmışdılar. Gecə vaxtı Əliyar bir dəfə də gəldi ki, qoca, həmin istiqamətdə hücuma keçirik gecə. O istiqamətdə artilleri hazırlığı elə. Artilleri hazırlığı elədik, getdilər o Məzrə kəndi vardı, onu da yandırmışlar. Seytas kəndində ermənilər yandırmışdı. Oranı da götürdülər, o əməliyyatdan sonra Şirinuxuda götürüldü, Məzrə kəndində götürüldü. Mənə radio stansiyayla xəbər gəldi ki, mənə deyir ki, Sadiq, tez batalyonda olan ehtiyat qüvvələri yığıb, gəlirsən Güləbirt istiqamətində, bizdə 4-cü batalyon komandiri, Camal Gilin batalyonu mühasirə vəziyyətindədir, ora mütləq kömək lazımdır. Laçına hücum istiqaməti. Mən tez ehtiyat qüvvələri yığdım, oktyabrın 1-i. Və Fərəzan istiqamətində mən ehtiyat qüvvə ilə hərəkət elədim, gəldim
həmin istiqamətdə rəhmətli Əliyar müəllimlə görüşdük və qrupla bir yerdə həmin istiqamətdə biz hərəkət elədik. Həmin vəziyyətdə də həmin batalyon da mühasirə vəziyyətindən çıxarıldı. Fərəzan istiqamətində üzü qayığı istiqamətində ermənilərin səngəri var idi. Hər kəs uzanıb və düşməni müşahidə edir. Orada dedi ki, Sadiq, səmən qüvvələri formalaşdırıb, yəni bax, bu səngərdən belə hücuma keçməli. Мы все собрались сюда решать одну задачу. Закрыть коридор. Nəyim var? Allah Məhəmməd yəni, Qacar müşahidə elə. Oktyabr. Əliyar Əliyevin taboru tikanlı zəmi deyilən dağa qədər irəliləyir. Şurunbaşı yüksəkliyi. Dəmir bədənli, polad biləkli pəhləvan Əliyar. Düşmən gülləsi dəmir bədəni, polad biləkləri dəlib keçir. Məmləkətin ürəyinə sancılır. Əliyar Zeybriyə cavab ver. Abunu şofu. Əliyar, prium. Polad biləkli qəhrəman Əliyar Əliyev və onun sürücüsü Əli Sadət Ağayev Laçın uğrunda döyüşlərdə qəhrəmancasına həlak olublar. Əliyarın ölümü ilə bütün Qubadlı kədərə bürünür. O, Qubadlı rayonunun Qəzyan kəndində dəfn olundu. Ölümünün 40-cı günündə rayon mərkəzində onun abidəsinin açılışı oldu. Döyüşçülərimiz hiss edir ki, laf rəhba uğrunda şəhid olsalar da, onların ailəsini yaddan çıxardan olmayacaq. Onların uşaqlarını yaddan çıxardan olmayacaq. Azərbaycan Respublikası Prezidentinin 10 noyabr 1992-ci il tarixli fərmanı ilə Əliyar Yusifoğlu Əliyev ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Müharibə başlayanda elə bil bizim bütün uşaqlığımız əlimizdən getdi. O vaxt mənim nə yaşım var, 5-ci sinifdə oxuyurdum. Bir rayonda batalyonun qabağında atamın abidəsini qoymuşdular. Əsgərlər keçdilər, hərbi anı içdilər. Həmin vaxtı abidənin qarşısında Azərbaycan Respublikasının üç rəngli bayrağını qaldırmaq da mənə həval elədilər. Ki, hərbi həyatı çox çətindir, müəyyən çətinliklər olur, amma buna baxmayaraq, hər çətinlikdə gözümün qabağında onu canlandırdım. Mən şəhid olmuş bir milli qəhrəmana söz vermişdim. O vaxtdan bir bayrağın üstünə qələbə sözü yazmışam və arzu eləmişəm ki, o bayrağı İnşallah Laçın koridorunda, harada ki Əliyar Əliyev şəhid olub, məhz həmin yerdə sanacaq. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı, Azərbaycandır! Əliyarı götürməklə Qubadlını işğal elədilər. Əliyarın ən böyük arzusu o idi ki, bütün torpaqları işğaldan azad etsin. Artıq Əliyarın qanı yerdə qalmayıb. Eşq olsun bizim prezidentimizə. Böyük qürur hissilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir,
Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Onun düzgün siyasəti ordumuzun mərd oğlanlarımızın sayəsində torpaqlarımız azad oldu. Əliyarın ruhu şad oldu. Mənim bir dənə arzum var ki, tezliklə mən Qubadlı rayonuna gedəm, Qəzyanda Əliyarın məzarına çıxam və orada deyəm ki, Əliyar qardaş, Allah sənə rəhmət eləsin. Sənin qanın artıq yerdə qalmayıb. Ordumuz sənin qanını aldı, torpaqlarımız işğaldan azad oldu. Sən artıq rahat yata bilirsin. İndi Əliyarın adına küçələr var, Əliyarın adına bulaqlar var. Sumqayıtda, Bakının özündə, onun öz küçəsində ev veriblər, büstləri qoyulub. Sağ olsun dövlətimiz. Əliyarın yoxluğu Əliyarın ailəsinə hiss elətdirməli.